Böyrək daş xəstəlikləri böyrəklərin ən çox rast gəlinən xəstəliklərindən biridir. Müxtəlif səbəblərdən böyrəyin daxilində daşların əmələ gəlməsi ilə səciyyələnir və ölçüləri bir neçə millimetrdən böyrəyin daxilini tam əhatə edən ölçülərə qədər ola bilir. Böyrək daşları urat, fosfat, oksalat və sistin olmaqla bir neçə növə bölünürlər. Böyrək daşının yaranma səbəbləri böyrəyin anatomik anomaliyaları və maddələn vadiləsinin pozulması nəticəsində meydana gəlir. Böyrək daşı xəstəliyinin əlamətləri adətən bel nahiyəsindən kəskin ağrılardan, ürək bulanma, qusma və temperaturun artması ilə müşahidə edilir. Böyrək daşı diaqnostikasında əsasən ultrasəs müayinəsindən və kompüter tomoqrafiyadan istifadə olunur. Böyrək daşı xəstəliyinin müalicəsi növündən və ölçüsündən asılı olaraq cərrahi və konservativ olur. Böyrək daşı xəstəliyinin vaxtında aşkarlanmaması və qeyri-peşəkar müalicəsi kəskin pyelonefritə və böyrək çatışmazlığına gətirib çıxara bilər.